Milli Məclisin bugün keçirilən plenar iclasında Əli Hidayətoğlu Əsədovun baş nazir vəzifəsinə təyin edilməsinə razılıq verilməsi haqqında məsələyə baxılıb. Müzakirələrdən sonra məsələ səsə qoyulub və Milli Məclis Əli Əsədovun Azərbaycanın baş naziri təyin edilməsinə razılıq verib. Bununla yanaşı keçirilən plenar iclasda 7 məsələ müzakirə olunub. Azərbaycan vətəndaşının rifahının yaxşılaşdırılması, o cümlədən şəhid ailələrinin və müharibə əhlilərinin sosial müdafiəsinin gücləndirilməsi ən önəmli vəzifə olaraq hökumətin qarşısında duracaq. Bugün yenidən baş nazir təyin edilən Əli Əsədov hökumətin prioritetlərini açıqlayarkən belə dedi. Bildirdi ki, gələcək illərdə dünyada artan rəqabətə hazır olmaq üçün əsas prioritetlərdən biri də yüksək rəqabətli insan kapitalının formalaşdırılmasıdır. Bunun üçün müasir təhsil, sağlam cəmiyyət, idman, mədəniyyət, innovasiyaların təşviq edilməsi əsas şərtlərdir. Əlbəttə ki, bütün bunlara nail olmaq üçün müasir çağırışlara cavab verən dayanıqlı və güclü iqtisadiyyatın, o cümlədən qeyri-neft iqtisadiyyatın sürətli inkişafı, maliyyə müstəqilliyimizin daha da gücləndirilməsi təmin edilməlidir. Daha sonra su təchizatı və tullantı suları haqqında qanunda dəyişiklik edilməsi barədə qanun layihəsi təsdiqləndi. Dəyişiklikdən sonra tikinti obyektlərinin su təchizatı sisteminə qoşulması daha da asanlaşacaq. Belə ki, əgər indiyədək bunun üçün 13-15 sənəd tələb olunurdusa, bundan sonra cəmi 3 sənəd təqdim etməyi kifayət edəcək. Sənədlərin sayının kifayət qədər azaldılmasını müsbət dəyərləndirən millət vəkili Vüqar Bayramov qeyd etdi ki, biznes subyektləri tərəfindən texniki şərtlərin alınmasında çətinliklər var. Qoşulma xərcləri xüsusən də biznes üçün əlavə xərclər yaradır. Çünki nəzərə alsaq ki, biznes kommunal xidmətlərdən istifadə edən zaman praktik olaraq həmin xidmətlərə görə ödəniş edir. Kommunal xidmətləri təqdim edən dövlət qurumu daha aşağı xərclərlə biznesin kommunal xidmətlərdən istifadəyə cəlb etməlidir. Su təchizatı sistemlərinə, tikinti obyektlərini birləşdirən zaman su itkisinin qarşısının alınması haqqında xüsusi düşünmək lazımdır. Bugün qlobal müstəvidə su resursları uğrunda çox ciddi mübarizə getməkdədir. Cənab Prezident bizim təkcə torpaqlarımızı deyil, həm də su ehtiyatlarımızın 41%-ni işğal altından qurtardı. Bundan başqa mülki prosessual məcəlləyə borclunun əmlakı üzərinə həbs qoyulması ilə bağlı təklif edilən dəyişiklik layihəsi də birinci oxunuşda qəbul edildi. Dəyişikliyə görə borclunun əmlakı üzərinə həbs qoyulması haqqında təqdimata ərizənin daxil olduğu vaxtdan 5 iş günü müddətində baxılması təklif edildi. Qanun layihəsi ilə bağlı təklifini səsləndirən millət vəkili Fazil Mustafa hesab edir ki, layihədə borclunun əmlakının üzərinə həbs qoyulması fikri dəyişdirilməli, borclunun borca adekvat əmlakına həbs qoyulması qeyd edilməlidir. Onun sözlərinə görə bir sıra hallarda 1 milyon manat borcu olan borclunun 5 milyonluq əmlakına həbs qoyulur. Bu isə düzgün deyil. Qanun layihəsinin müzakirəsi zamanı millət vəkili Qudret Həsənquliyev Azərbaycanda məhkəmə qərarlarının icrası ilə bağlı problemə də toxundu. Bir çox hallarda açıqdan açığına, yəni məhkəmə qərarları icra olunmur. Baxmayaraq ki, bunun səbəbi soruşulanda onlar bunu əsaslandırırlar ki, işləri çoxdur, ona görə çatdıra bilmirlər, amma bu həqiqətdə belə deyil. Yəni bu sahədə də ciddi nizam intizamın belə deyək, nəzarətin bərpa olunmasına ehtiyac var və hakimlər düşünürəm ki, qəbul etdikləri qətnamələrin icrasına görə birbaşa məsuliyyət daşımalıdırlar və məhkəmə qərarlarını icra etməyənlər haqqında elə həmin hakimlərin özü tərəfindən cinayət işləri başlanmalıdır. Avtobus yollarının mütəmadi olaraq boş saxlanıldığını deyən millət vəkili Siyavuş Novruzov qeyd etdi ki, digər nəqliyyat vasitələri həmin yola daxil olan kimi cərimələnir. Millət vəkilinin fikrincə, avtobus olmayanda digər maşınların həmin zolaqdan istifadə etməsinə icazə verilməlidir. Siyavuş Novruzov ödənişli yollardan sui istifadə halları ilə bağlı bəzi məqamlara da toxunub. O günlər iki hadisə. Biri deməli avtomobili tərsinə sürür. Həminki ödənişli yolda yüksək digəri isə 200-lə avtomobili sürərək öz şəkilini çəkib sosial şəbəkədə yerləşdirir. Və nə qədər insanın ailəsinin taleyi bunlardan asılıdır bu cür hərəkətlərin vasitəsidir. Ona görə də bunları cərimə ilə yanaşı bir 15 gün o küçələri süpürtürsünlər həminki yolları.
Biraz etsam olsa bu tür insanlar ağıllansınlar. Qeyd edək ki, Milli Məclis tərəfindən konsul nizamnaməsində dəyişiklik edilməsi haqqında qanun layihəsi, hərbi vəzifə və hərbi xidmət haqqında qanuna dəyişiklik, avtomobil yolları haqqında qida təhlükəsizliyi eləcə də şəhər salma və tikinti məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsi qəbul edildi. Pərvin Muradzadə, Samir Göylərli, ATV Xəbər.